Türkiyəli ginekoloq, süni mayalanma mütəxəssisi Öndər Tulumbacı, vəkil Əkrəm Həsənovu məhkəməyə verib. Bu barədə Həsənov özü məlumat yayıb, o bildirib ki, Tulumbacı xüsusi ittiham qaydasında Xətai rayon məhkəməsinə müraciət edib və vəkilin cinayət məcəlləsinin 147-ci maddəsi ilə məsuliyyətə cəlb edilməsini tələb edib. Məhkəmənin baxış iclası bugün keçiriləcək. Qeyd edək ki, bir neçə gün əvvəl Əkrəm Həsənov sosial şəbəkə səhifəsində Öndər Tulumbacı tərəfindən süni mayalanma edilmiş qadının əkiz övladlarının olduğunu, lakin illər sonra boşanma prosesi zamanı uşaqların donor hesab edilən atadan olmadığı üzə çıxıb. O, mayalanma üzrə mütəxəssis elə qadının əlbir olaraq atanı aldatdıqlarını, tamamilə başqa şəxsdən götürülmüş hüceyrələrə mayalanma prosesini həyata keçirdiyini iddia edib. Hazırda həmin məsələ ilə bağlı məhkəmə prosesi davam edir.